ya gün keşti. Yaman olmaram. İsa baladı. Bir demen ayağım. Yaman cello, cello can. Yaxşı sənət nümayiş etdirmək üçün ilk öncə nə lazımdır sualına Ramiz Əzizbəyli aylar öncə can sağlığı deyə cavab vermişdi. 72 yaşında gözlərini əbədi yuman sənətkar bu ömrü dolu-dolu yaşadı, yaratdı. Ancaq hər bir yaradıcı insan kimi o da yaşayıb yaratmaqdan doymadı. Həyat ömür bir dəryadır dərindən dərin. Bu dünyanın sevinç yeri, kövrək yeri var. Her tilsimin bir açarı olduğu kimi dünyanın çok yuman örnekleri var. Azərbaycan kinosunda, teatr səhnəsində neçə-neçə yadda qalan obrazlar yaradan xalq artisti çəkdiyi filmlər oxuduğu mahnılarla da öz sözünü deyirdi. 30 filmdə onun oxuduğu mahnılar istifadə olunub. Azərbaycanda dublyaj sənətinin inkişafında Ramiz Əzizbəylinin xüsusi rolu var. Filmografiyası zəngin sənətkar Azərbaycan film kinostudiyasının istehsalı olan bir çox filmlərdə öz istedadını nümayiş etdirib. Ömrünün son 10 ilini yarı xəstə yatağında yar ayaq üstə keçirən Ramiz Əzizbəyli sənət dostları üçün də əvəzsiz şəxsiyyət idi. Bütün Azərbaycan xalqına başsağlığı verim. Mən dost itirdim, mən qardaş itirdim, mən həmkarımı itirdim. Amma bütün Azərbaycan xalqı dahi bir sənətkar, gözəl sevimli bir aktyor, rejissor Ramiz Əzizbəyli itirdim. Ürəyimdə şir sevgi nəğməsi.